Portugaliyalı süper ulduz Cristiano Ronaldo yığmadakı kariyerasını bitirmək niyyətində deyil. Xarici kütləvi informasiya vasitələrində yayılan məlumata görə, Qətərdəki mundialda uğursuzluq Ronaldo üçün güclü zərbə olub. Forward bu nəticəni qəbul edə bilmir və məqsədi 2026-cı ildə keçiriləcək dünya çempionatında iştirakdır. O, bu yarışda çıxış edərək qələbə qazanmaq niyyətindədir. Xatırladaq ki, 2022-ci il mundialına H qrupunda start verən Portugaliya seçməsi birinci yeri tutaraq 8-1 finala yüksəlib. Burada İsveçrə millisini 6-1 hesabı ilə məğlub edən Pirineylilər 4-1 finalda gözlənilmədən Mərakeşə uduzaraq yarışla vidalaşıblar. Qeyd edək ki, Ronaldo turnirdə 5 qarşılaşmada meydanda olub və cəmi bir qolla yadda qalıb. Ümumən isə 37 yaşlı veteran 2003-cü ildən top qovduğu yığma forması ilə 196 maçda 118 qolun müəllifidir. O, bu müddət ərzində Portugaliya komandası ilə Avropa Çempionatı və Millətlər Ligasında qələbə qazanıb. Əlavə edək ki, Cristiano'nun qatılmaq istədiyi 2026-cı il mundialı yeni reqlament ilə keçiriləcək. Amerika Birləşmiş Ştatları, Meksika və Kanada'da təşkil olunacaq turnirdə 48 milli qüvvəsini sınayacaq.